Münasebenin əziz və hörmətli izləyiciləri, hamınızı bir daha xoş gördük, salam edirəm. Əziz izləyicilər, bizi bütün Azərbaycanımızın hər bir yerində, Türk dünyasının hər bir yerində və dünyanın hər bir yerində izləyirsəniz, hamınızı bir daha xoş gördük, salamlar və saygılarımı sunuram. Əziz izləyicilər, bugün 26 İsvəndi 1401-ci il, bərabər 17 Mart 2023-cü il körpü proqramında xidmət izləyir. Mən və dəyərli həmkarım Sayın Doktor Məhsə xanım Mehdi ilə. Əziz izləyicilər, son 2 aydır biz bir mövzu üzərində odaqlanmışıq, onu danışırıq və bununla bağlı olduqca dəyərli elm adamları, siyasi şəhərçilər gəliblər və bu mövzu danışmışıq. Çünki bunu düşünürük ki, bugün Güney Azərbaycandakı təməl sorun dövlətsizlik məsələsidir. Ona görə proqramın başlığı Güney Azərbaycanda məsələ dövlətsizlik məsələsidir. Başlıqlı proqramı başlamışıq. Mən bundan çox vaxtınızı almıram. İstərdim ki, həm dəyərli qonaqlarımız Sayın Doktor Zeynəb Dəniz Altınsoy xanımefendi və həm dəyərli dostum, qardaşım Sayın Əli Samir Mərdan bəy, Sayın Doktor Əli Samir Mərdan bəy sizlərlə bərabər olaq. Dəniz hocam, xoş gördük sizə. Merhabalar, hoş buldum. Teşekkür ediyorum. İyi yayınlar diliyorum ve Türk dünyasına selamlarımı iletiyorum. Deniz hocam, siz yani burada bu ekranda özellikle Güneş Televizyonu izleyicilerine çok tanıdık bir simasınız ve ondan dolayı sizinle tekrar bugün olmak, biliyorum çok yoğunluğunuz da var özellikle bugün, ama mevzu bahis Türk dünyası, Azerbaycan, Güney Azerbaycan olunca diğer tüm işleri iptal, ancak bu Türk dünyası olan mevzularla ilgileniyorsunuz. Çok teşekkür ederim. Ali Bey, hoş gördük sizi. Ali Sami Merdan Bey. Sami Bey, Samir hocam. Sesiniz şimdi geldi o. Bəli, bəli. Hoş bulduk. Onu eşitmedim sizi. Yani sesiniz gelmişti. Hoş bulduk. İyi yayınlar diliyorum. Çok sağ olun. Samir, aziz dəyicilər, Samir hocam benim çok değerli dostum ve kardeşim ve aynı zamanda da bu bizde hem klası diyorlar, Türkçe'de sınıf arkadaşı. Geldim, sınıf arkadaşımla arkadaşımdır ve uzun illerde tanırım ve gerçekten ne zaman yine söhbət Türk dünyası bütün Azerbaycan olunca biz Samir Hoca'nın da o kalbindeki çırpıntıları hiss edirik, attıkları adımları da gördük. Məhsa Hocam, selamlar. Selamlar, kıymetli Kerim Hocam, Deniz Hocam ve Samir Hocam, aziz izleyicilerimiz, arz edirəm ki, her yerdəsiz, çok yaxşı olansız. Çok önemli bir konu danışırıq. Dövlətləşmə, dövlətin önəmi, dövlətsizlik. Dövlətə dair her şeyi danışırıq ve çok değerli üstadlar, bu işin uzmanları, yani sadece yorum yapan değil, bilimsel olarak yaklaşan ve yorumlayan, analiz eleyen çok değerli konaklarımız her defa oldu. Bu defa da bir iki değerli konağımız vardı. Hem Samir Hocam, hem Deniz Hocam. Deniz Hocam daha önce sima olarak tanıyırlar. Aziz izleyicilerimiz, Kerim Bey, eğer icazə buyursanız, bilirsiniz ki, dünən Güney Azərbaycan olarak ve bütün Azərbaycan olarak neçə dəyərli Azərbaycanın yetiştirdiği en önemli ictimai xadimlerden, faallardan itirmişik. Açıkçası dünən bu üç əzizimizin itirmə xəbərinin şokunu hələ şokundan çıxmamışıq. Özellikle Allah üçünə də rəhmət eləsin, dəyərli Hidayət bəy Sultanzadə, Ustad Rai və əziz Susən Nəvadi Rəzi. Yəni, dünən mən bu xəbəri eşidəndə həqiqətən şokdaydım. Ustad Rai'nin çox böyük əməkləri var. Rəhmətli Hidayət Sultanzadə çox önəmli. Həm şah dönəmində, həm şıx dönəmində mübarizəsi olan Azərbaycançı bir çok değerli faal idi. Elbette ki Susan Hanım Nevadi Rezi hem kadın olarak hem de Tebriz'de bizim folklorumuzun, yani Güney Azerbaycan'ın Tebriz şehrini besleyir edilen bizim folklorumuzun, el edebiyatımızın, kadınların gazetecilik alanında ama Türk jurnalizmi, Türkçe jurnalizmi alanında çalışan ve çok büyük emekleri olan çok aziz bir insan idi. Benim de arada yazıştığım, danıştığım ve karşılıklı birbirimize çok hürmet elədiğimiz ve benim elbette onların yaşıcılarına büyüdüler.
çox hörmət bəslədiyim, çox dəyərli, Azərbaycanın yetişdirdiyi ən önəmli qadınlardandır. Bilirsiniz, özəlliklə inqilabdan sonra və ya öncə də fərq eləməz. Cənubi Azərbaycan şəraitində milli fəal qadın olmaq və Azərbaycan folkloruna, dilinə sahib çıxmaq, həm toplumun baskılarına, həm siyasi və ictimai fəal qadına baxan baxışlara, yanaşmalara, ailə içində baskılara rəğmən və iki uşaq anası olmasına rəğmən ki, sonra övladını da itirdi mənəsə, Allah rəhmət eləsin, belə heç bir zaman əli ürəyi soğumadı, Susan xanımın və illərcə müdavim fəaliyyət elərdi. Tərcümə işləri oldu, özəlliklə fransız dilindən bizim öz dilimizə, Azərbaycan türkcəsinə, folklor alanında, ədəbiyyat alanında, qəzetecilik alanında böyük fəaliyyətləri oldu və bir Güney Azərbaycanlı olaraq, bir qadın fəal olaraq, içindəki o itkini bilmirəm nə cür anladım. Yəni, bir daha bu torpaqlar Susən Nəvadi rəzilər görərmi, görməz, onu bilmirik. Amma üçünə də, üçünün də ailəsinin başı sağ olsun, əziz millətimizin başı sağ olsun, Azərbaycanın başı sağ olsun, Türk dünyasının da başı sağ olsun, böyük itkilərdir, bir neçə cümlə demək istəyir. Çox təşəkkür edirəm Məhsah hocam. Olduqca yerində və isabətli söhbətləridir. Mən də icazənizlə sizin söhbətlərinizə bir neçə cümlə əlavə etmək istəyirəm. Dediyiniz kimi dünən 16 mart və ya 25 İsvənd bizim həm Azərbaycan, həm Türk dünyası tarixindən olduqca çox çətin bir günüdür. Və hətta mən söhbətlərdə istərdim bunu işarə edəm ki, artıq Novruz bayramından, il bayramından öncəki son proqramımızda, amma içimdən bayram demək gəlmədi. Çünki Azərbaycanımız çox böyük övlətlərini itirdi. Hidayət Sultanzadə Azərbaycanın siyasi sol qanadından, amma Azərbaycan sevər idi. Bu, Cumbeşə Federal Demokratı Azərbaycanın qurucularından və aktivistlərindən idi. Ustad Vəli Rai və ya məşhur idi Arazlı təxəllüsü ilə. Çox gözəl şeirləri var idi və eyni zamanda Ustad Həkim Nəbatinin məzarının mərəmmət edən tək başına bu məsələyə adım atan şəxsidir və əlbəttə ki, Susən xanım, Susən Nəvadi Rəzi ki, həqiqətən hamımızın ürəyimiz ağrıdı. Çünki siz də dediyiniz kimi İranın o şəraitində, indiki o şəraitdə ki, okullarda gəlirlər, qızlarımızı zəhərləyirlər və bir çox məsələlərdə İranda türk olmaq bir problemdir. Həm türk olub, həm qadın olmaq ayrı bir problemdir. Ancaq Susən xanım eləyə bildi bir şair olaraq, bir yazar olaraq elə bir əsərlər qoysun ki, artıq cismi də aramızdan ayrılsa, amma ruhu, fikri bizdən ayrılmadı. İstər Ustad Arazlı, istər Susən xanım və istər Hidayət bəy yenə xalqımız içində yaşayırlar. O yüzden dünənki gün bizim ağır günümüzdür. Bir tərəfdən də dünənlərimə Türkiyədəki o əsrin fəlakəti olan o zəlzələnin 40-cı günü idi. Bilirsiniz ki, 40 gün bundan əvvəl Türkiyədə çox böyük Qəhrəmanmaraş mərkəzli iki zəlzələ oldu. 10 minlərcə insan həyatından oldu. Bu, Türkiyəyə sadəcə iqtisadi mənada deyil, hər mənada böyük şok oldu. Amma biz bunu gördük ki, Türkiyə və Türk dünyası səs bir oldu, el bir oldu və o icazəni vermədi ki, Türkiyə xalqı, Türk xalqı yalnız olsun və o zəlzələnin 40-ı idi və yenə bir daha o soydaşlarımızı rəhmətlə yad edirəm. Əlbəttə, Türkiyə depreminden bir neçə gün əvvəldə Güney Azərbaycanın Xoy şəhərində deprem olmuşdu. Orada da çox sayda soydaşımız əziyyət çəkmişdi, vəfat edən olmuşdu. Onları da rəhmətlə yad edirəm. Əlbəttə, dünən Türk dünyası tarixi açısından bir önəmli gün idi ki, bununla bağlı Samir hocamızdan da danışacağıq. Dünən Azərbaycan Cumhurbaşqanı Cənab İlham Əliyevin hətta belə deyək təşəbbüsü ilə Türkiyədəki depremlə bağlı Türk dünyası devletleri təşkilatının Türkiyədə bir toplantısı oldu. Onunla əlaqəli bir də Güney Azərbaycanla bağlı çox önəmli bəyanat oldu. Bir daha ki, bunu Samir hocamdan, hətta Dəniz hocamdan da yorumlarını istəyəcəyik. Əziz dəyicilər, söhbətlərin başında dedik ki, mövzumuz Güney Azərbaycanda
məsələ dövlətsizlik məsələsidir. Hər dəfasında dedik, istər federal açısından baxaq, istər bugünkü İran çarçubəsini desək, tamamen bir Türk dövləti olsun, misal Qacar önəm kimi, və ya Güney Azərbaycan müstəqil olsun, bütöv Azərbaycan olsun, amma hər mənada baxdığımız zaman bizim bugün Güney Azərbaycanda və ümumiyyətlə, belə deyək, İrandakı türklərin ən önəmli və təməl sorunu nədir? Dövlətdə olmamalarıdır. Dövlətlərinin olmamasıdır. Ona xatir demişik, ana dilimiz yasaq, təbiətimiz yasaq, kültürümüz yasaq, iqtisadda ayrımcılıq var, hər mənada ayrımcılıq var və bir insan olaraq, artıq demirəm bir millət olaraq, bir insan olaraq bilə bizim yaşamamız mümkünsüz hələ gəlibdir. Keçən həftə Nəsib Hoca çox gözəl bir tərif dedi, tarixə yazılmalı bir söz dedi. Dedi, əgər bir millət təaliyyə və o yetişmişsə, artıq o dövlətləşməsi lazımdır. Mən düşünürəm ki, bugün Güney Azərbaycan türkləri həm o istəyə, həm o təaliyyə çatıblar. Niyə? Özəlliklə son 2 ilə yaxındır məşhur bir slogan var, şuar var. Azadlıq, ədalət, milli hükumət. Türkiyə yaraşan şuar. Türk azadlıq istər, Türk boyunduruq altında yaşamaq istəməz. Türk olduğu yerdə ədalət olar. Atatürk nə deyir? Ədalət mülkün təməlidir və Türk ədalətsiz yaşaya bilməz, ancaq Türkün olduğu yerdə ədalət də olur. Milli hükumətdə bir millətin, bütün millətlərin haqqıdır, xüsusi ilə biz uzun illərdir ki, Güney Azərbaycan ki, işğal altındadır, bu problemi yaşayırıq və söhbət, azadlıq, ədalət, milli hükumət gedincə dəqiqən isabətli olur bizim mövzumuz ki, məsələ dövlətsizlik məsələsidir. Dəniz hocam, biraz bizim giriş uzun oldu, amma çox önəmli mövzular vardı, kayıtlarımız vardı, həm Türk dünyası açısından, həm Azərbaycan açısından, amma tabii ki, mövzumuz da sizinle daha önce de konuştuk. Ben isterdim bu meseleye biraz daha teoriksel yaklaşalım. Devlet, devletsizlik, devletin vatandaşa karşı görevi, vatandaşın devlete karşı görevi neler ister? Bunu biraz daha ister hukuksal açıdan, ister teoriksel açıdan, ister siyasal bakış açısından. Şimdi siz hem bir akademisyensiniz, hem siyasi analiz var. Hangi yönden bakarsınız? O yönden değerlendirelim lütfen. Çok teşekkür ediyorum ilk önce. Tabii ki Türk dünyası için çok önemli üç ismi söylediğiniz gibi Mehsa Hanım'ın hatırlattığı gibi kaybettik. Çünkü kültürel anlamda Türk dünyasının ve özellikle hani baskı altında olan Türk uluslarının sesini ve kültürünü yansıtmaya gayret eden çok önemli yazarlardan, çok önemli siyasi figürlerden ve aktivistlerden bahsediyoruz. Biz ki bunlar Türk dünyası için gerçekten sadece Azerbaycan ne kuzey için ne güney için önemli bir kayıptı tabii ama sadece onlar için değil tüm Türk dünyası için ve kültürün korunması, Türk'ün kültürünün olduğu yerde, olduğu toprakta korunması adına gerçekten çok büyük emekler vermiş üç büyük insandan bahsettik. Biz ki onların kaybı da gerçekten sadece Azerbaycan için değil, tüm Türk dünyası için önemli bir kayıptı. Ama sizin de söylediğiniz gibi beden olarak yanımızdan ayrılmış olsalar bile onların bıraktığı eserler Türk dünyasında özellikle kadınların, İran içerisindeki kadınların önünü aydınlatabilecek ve kadının aslında Türk'ün dünyasında, Türk toplumunun içerisinde kadının yerinin ne denli kıymetli olduğunu aslında işaret eden çok önemli eserleri de vardı kıymetli Suzan Hanım'ın. Ama işte onun göstermiş olduğu ve vermiş olduğu eserler muhtemeldir ki bundan sonra Türk kadınları için de önemli bir ne derler önder olacaktır, ilham olacaktır diye düşünüyorum ve üçünü de rahmetle anıyorum. Ailelerine de başsağlığı diliyorum ilk önce. Evet, sizin de ifade ettiğiniz gibi devlet olma bir yükümlülük gibi bir ulusun boynunda aslında. Kaldı ki bizim bahsetmiş olduğumuz Güney Azerbaycan içinde başta Güney Azerbaycan için konuşacak olur isek
sadece o coğrafya için değil, azatlık derdinde, kaygısında olan birçok Türk toprağı var. Bunlardan Azerbaycan, tabii ki Güney Azerbaycan birinci şeydedir, sıradadır. İkinci sırada da biliyorsunuz ki Doğu Türkistan söz konusudur. Çin'in zulmü altında ezilen bir Türk coğrafyasından bahsetmek de gerekir. Bu, dolayısıyla şimdi bu her iki devletsizlik ya da devlet olamama, yoksa hani devlet olamama mevzusunu içeriden değil de dış dinamikler ekseninde hani ele almak gerekir. Yoksa Türk'ün herhalde bu dünya tarihine baktığınız zaman devlet kurma yeteneği ve kabiliyetine sahip tek bir millet vardır. O da Türk'tür. Bugüne kadar da herhalde kurup yıktığı, bakın yıktığı diyorum çünkü bir Türk devletini ancak başka bir Türk devleti yıkmıştır. Yıktığı devletlerin sayısının yani şöyle baktığımızda haddi hesabı yoktur. Şimdi dolayısıyla Türk'ün hani devletleşmesi ya da devlet olamaması gibi bir kaygısı yok. Türk imkanını bulduğu anda okunun düştüğü yerde devlet olma kabiliyetine sahiptir. Ancak bunu zamansal olarak ve mekansal olarak hesaba katmak gerekiyor. Şimdi ulus devlet yapısı içerisinde bir şeyden bahsedebiliriz. Konjonktürden, dünya konjonktüründen bahsedebiliriz. Dolayısıyla işte nedir? Şeyden, Vestfalya Anlaşması'ndan itibaren işte hani böyle bir anlaşma aslında bir belgelerdir bunlar. Tek bir işte hadi oturalım da 3-5 tane madde yazıp da şey yapalım, anlaşma yapalım denilerek yapılmış bir şey değildir. Ama Vestfalya Anlaşmaları adı altında geçer. Şimdi bu anlaşmalar ekseninde günümüz ulus devletlerinin temelleri atılmıştır. Bunu hep söylenir. Ancak ilerleyen süreçte baktığınızda işte bu ulus devlet anlayışının süreç içerisinde, günümüze gelene kadar süreç içerisinde birçok şey değişikliğe ve anlayışa sahip olduğunu görürsünüz. Yani tek bir işte imparatorlukların yıkıldığı andan itibaren de hani o milletlerin ya da etnik yapıların ya da halkların işte kendi devletlerine sahip olma arzusu ortaya çıkmıştır. Dolayısıyla uluslararası hukuk ekseninde bakıldığında nedir? İşte bu karmaşanın, ulus devlet yapısının ayrılmaz bütünü olan vatandaşın işte bölünüp ya da halkların bölünüp ulus devletin sınırlarına zeval getirmemesi adına bir takım anlaşmalar yaratmak zorunda kalmıştır uluslararası sistem. Dolayısıyla bu sistem içerisinde de nedir? İşte Montevideo Sözleşmesi vardır ki 1933'te kaleme alınmıştır. Bu Montevideo Sözleşmesi işte bir devletin tanınabilmesi için ya da devlet olarak addedilebilmesi için hangi özelliklere sahip olduğunu söyler ve bunun sınırlarını çizer. Ha, bu Montevideo Sözleşmesi'ne baktığınız zaman aslında Güney Azerbaycan'ın herhalde şu şartlarda kesinlikle bir devlet kurması, devlet olarak tanınması gerekir. Neden? İşte bir topluluğun varlığından bahsetmeniz gerekiyor. Vatandaşın yani bir nüfuzun varlığından bahsetmeniz gerekiyor. Onun evvelinde bir toprağı, önemli bir toprak içerisinde faaliyet gösteren bir yapının, siyasal bir yapının olması gerekiyor. Daha sonrasında bu siyasal yapının bütün organları, yani devlet olarak işleyebilmesi için gerekli bütün organları oluşturması gerekiyor. Diğer madde ise diğer devletlerle iktisadi, idari, işte siyasi olarak da ilişki içerisinde bulunması gerekiyor. Şimdi Güney Azerbaycan ve Güney Azerbaycan gibi azatlık peşinde olan diğer Türk coğrafyalarına baktığınızda zaten bu coğrafyaların aslında bugün içinde ve baskısı altında olduğu devletlerin bir engeline maruz kaldığını görürsünüz ki tarihlerine baktığınızda ki bu uluslar zaten bulundukları yerde
bırakın devleti, imparatorluk kurmuş, işte hanedanlık kurmuş uluslardır ve geçmişine de bir bakmak gerekir. Uluslararası hukuk da zaten bunu hani bu self-determinasyon ilkesi ekseninde bunu göz önünde bulundurur. Şimdi uluslararası hukuk kendi içerisinde ciddi kaygı ve çelişkileri ortadan kaldıracak şekilde hani bir takım kurallar koyma gereği hissetmiştir. Self-determinasyon ilkesine baktığınızda, ki bunu hak olarak iddia edilir, o, dolayısıyla hak olmadığını ve bir ilke olduğunu belirtmek gerekir. Self-determinasyon çünkü sadece ulus ve daha öncesinde milletleşmiş, devlet kurmuş, uluslaşmış, belirli bir süre içerisinde o devletle, başka devletlerle ilişkiler içerisinde bulunmuş kişilerin ya da ulusların ya da milletlerin hakkı olarak tanımlanması gerekiyor. Dolayısıyla etnik yapıların belirli, işte küçük, ufak, halk ya da etnik yapı olarak tanımlanan yapılara işte hak adı altında, tırnak içerisinde söylüyorum, hak adı altında işte bu self-determinasyon ilkesini kullanmaması gerektiğinin vurgulanması amaçlanmıştı. Dolayısıyla uluslararası hukuk süreç içerisinde aslında bir de halkın devlet olabilmesi için, devletleşebilmesi için tarihine de vurgu yapmaya gayret etmiştir. Tarihte bir devlet kurdunuz mu? Buna bir bakacaksınız. Evet, şimdi Tebriz merkezli, özellikle ben Tebriz'i biliyorsunuz böyle çok kıymetli, çok değerli bulduğum için Tebriz merkezli demeyi tercih ediyorum. Güney Azerbaycan'a baktığınızda zaten bir devlet olma, ki aslında o topraklar ta ki Horasan'a kadar, ki Horasan sadece İran içerisindeki Horasan'dan bahsetmiyorum, bölge olan, Orta Asya'daki bölge olan Horasan'dan bahsediyorum. burada o bölgeyi de kapsayacak şekilde bugün Güney Azerbaycan Türkleri zaten bir imparatorluk, hatta belki hanedan, imparatorluk belki çok hani tartışmalı olabilir, bir devlet kurmuş, daha sonra o devletin içerisinde yaşamış bir halkın bugünkü torunları. Şimdi devlet olabilmek, bütün bunların ekseninde baktığınızda siz başka bir uluslararası sistemde de jure olarak, yani hukuki olarak tanınmış olan, her ne kadar işte uluslararası alandaki diğer devletlerle ilişkileri kötü olan ve tartışmalı olan bir ülkenin toprakları içerisinde yer alıyor olsanız da, şimdi uluslararası hukuk diyor ki siz işte bir takım bu az önce ifade ettiğimiz noktadan dolayı işte ulus devletin yapısını bozamazsınız. Ulus devlet olarak kabul edilen yere bakın, bir de İran'dan bahsediyoruz. Ne kadar uluslaşmış, orası işte tartışılır. Dolayısıyla uluslararası hukuk açısından biraz çetrefilli bir hal alıyor. Ama şimdi bir de İran tarafından bakıldığında, insan hakları dediğiniz gibi uluslaşmış bir devlet iseniz siz devlet olarak vatandaşınıza insani haklarını, kültürel haklarını, ondan sonra dil, kendi dilini, ana dilini konuşabilme ve bu ana dilde yayınlar yapabilme, işte ana dilde ilişkilerini geliştirebilme hakkını vermek zorundasınız. Yine parantez içerisinde söyleme gereği hissediyorum ki bu Güney Azerbaycan ve Güney Azerbaycan gibi uluslaşmış yapılar için geçerlidir. Yani o zaman hadi bakalım, o zaman Belçika'daki işte bilmem kimlere de toprak ve devlet kurma hakkı verilsin mi? Hayır efendim, ona veremezsiniz işte. Neden? Tarihine bakacaksınız. Bir devlet kurabilmiş mi? Zamanında bir devlet olarak yaşayabilmiş mi? Devletleşme sürecini tamamen tamamlayıp o devletin içerisinde diğer devletlerle ilişkilerini geliştirebilmiş mi ve yüzyıllarına bir bakacaksınız. Güney Azerbaycan bunu hak ederken, Doğu Türkistan bunu hak ederken, bunu hani şovenist ve hani faşist bir yaklaşımla söylemiyorum. Eğer uluslararası hukuksa, bakın az önce temellerini dayandırdım ve bunun üzerinden hani konuşmaya gayret ediyorum. Küçük etnik yapıların
devletleşme süresinden bahsedemezsiniz. Ama Güney Azerbaycan, Doğu Türkistan gibi uluslaşmış devletlerin ve bugün başka devletlerin egemenliği altında hak ihlaline uğrayan ulusların işte egemenliğinden bahsedebilirsiniz. Ancak işte yine ifade etmekte fayda görüyorum. Uluslararası hukuk maalesef diyor ki ancak insan hakları, ondan sonra ihlalleri, işte devletin kendi içindeki vatandaşına uygulamış olduğu vatandaş dışı uygulamalar, vatandaşı olduğunu unutarak yapmış olduğu insani eşiği aşan uygulamalar söz konusuysa, evet, bunun bir tarifi ortaya çıkıyor ve bu insanlar da haklarını aramak ve devletlerini yeniden inşa edebilmek hakkına sahip olabilir diyor. Yani daha da genişletebiliriz hocam bunu. Ancak çok fazla vakit almak istemem. Samir hocanın da çok sağ olun hocam. Oldukça önemli meselelere değindiniz. Özellikle şimdi Azerbaycan Türkçesinde biz öz mügedderatını belli etme veya self-determination dediğimiz meseleyle bağlı ve bunun kökünün olduğundan bahsettiniz. Bir taraftan da dediniz ki hemen bu Azerbaycan Türkleri ki bugün İran esareti altında bir ara Hurasançı demirem. Hatta mevcut Hindistancı vardır. Onu Nadir'in kılıcıyla 3 defa almış bir millettir. Allah demirim o dönemin şartlarıdır yani. O dönem savaşlar kılıcı. Bugünlerime misal için farklı farklı yöntemler olsa o dönem. Biz o bölüşlerin, o imparatorlukların torunlarıyız. Bugünlerime ana dilimizi korumağın mücadelesini veririz. Yani insan bir taraftan düşünür, mən kimin Atilaların, Şah İsmailların, Nadir Şahların, böyük Türk tarixindəki Fatihlərin torunlarıyıq, nəvələriyıq bu günlərimə nəyin mücadiləsini verir? İnsan həqiqətən düşünməsi lazımdır. Deyirik ki, ən ibtidai haqlarımızı əldə etmək üçün nələr etməmiz lazımdır. Rəhmətli Susan xanımdan bəhs etdik. Susan xanım. Bəli, Nevadi Rəzi. Bir an o soyadı yadımdan çıxdı. O İranın o şəraitində gəlir, bir çox əsəri vardır, şeirləri var, kitabları var və ya Vəli Raibənin Arazlı təxəllüsündən şeir kitabları var. Bu günlərimə biz onları itirincə bir tərəfdən də niyə üzülürük? Çünki bugün Türkiyədə və ya Qazaqistanda və ya Azərbaycanda dövlətimiz var. Əlbəttə, hər insanın canı qiymətlidir insanlıq üçün. Amma deyirsən ki, misal üçün, bir çınar gedərsə, rəhmətə gedərsə, başqa çınarlar var. Amma bu Güney Azərbaycanda bunun yerini doldurmaq çox ağırdır, çox çətindir. Məhsə xanım da dedi, hələ xanım olmaq daha çətindir. Necə qat çətindir. O yüzden deyirəm ki, əgər bizlər misal üçün Nadir Şahın nəvələriyiksa, bir özümüzə gəlməmiz lazımdır. Sadıq, bir gözümüzlə arxamıza baxaq, görək kimidir biz. Çox uzaqda getmirəm. Deniz hocam dedi, dövlət qurmuşsan, çox yaxın tarixdə, 75 il bundan qabaq, 76 il bundan qabaq bizim Azərbaycan Milli Hükumətimiz vardı. Evet. Və Soyuq Savaş dönəmində dünyada ilk soyqırım günü Azərbaycan Türklərində oldu, Təbriz mərkəzdə. O minlərcə insanlar Tehran rejimi tərəfindən qətl edildi. Soyqırıma məruz qaldı. Mən Samir hocam şimdi sizə gələk və Deniz hocam o qədər qapsaydı danışdı ki, hər söhbətindən bir sual çıxartmaq istəyirəm də, amma işin iyi tərəfi də budur ki, Deniz hocamla nə zaman desə, hocam bir vaxtınızı alalım. Hiç düşünmeden baş üstedir. Yani sağ olsun o da o Azerbaycan'a ve Türk dünyasına olan sevgisinden kaynaklanır. Elbette. Deniz hocam bir kere de nevi değiller de buna. Binoy Güney Azerbaycan Milli Hareketi'nin bir aktivisti de. Çünkü sadece burada değil. Yani her zaman ben görmüşüm. Farklı platformlarda eğer bir fırsat olup Deniz hocamın elinde. Orada özellikle Güney Azerbaycan ve Güney Azerbaycan terimini işlederek, ki bu
Hukuki olarak onu açıklıyoruz. Mutlaka, evet. Bunun arkasında durarak, yani bu hakikatin arkasında durarak müdafaa edildi ve elindeki bütün, yani her zaman ben görmüşüm medyada, farklı yerlerde eğer bir fırsat varsa orada ister Doğu Türkistanlılar olsun, ister Güney Azerbaycanlılar olsun, yani bizim bir parçamızdı Deniz Hocam. Ona tabii göre, ki öyle. Bu manada çok sağ olsunlar. Çok doğrudur. Samir Hocam, biz söhbətlərdə dedik dünən bu Türkiyədə Türk Dövlət Təşkilatının iclasından bağlı danışacağıq, amma haradaysa birinci proqramın son 10 dəqiqəsindəyik. O yüzden başka bir sualla sizinle başlayayım. O, çünkü önemli bir mövzuda 12. bölümdə danışarıq. O da bundan ibarətdir ki, indi siz yaş itibarilə həm Sovyetlər, yəni İranda şuravi deyirlər, həm Sovyetlər dönemini görmüşsünüz, yaş az olsa da o dönemdə dünyaya gəlmişsiniz, həm də ki müstəqil Azərbaycanı görmüşsünüz, indi də ki yine Türkiyə Cumhuriyyətindəsiniz və eyni zamanda akademisyen və siyasi şəxsisiniz. Dövlətləşmə açısından, yəni bugün Quzey Azərbaycanı qəsd edirəm, ondan yola çıxaraq dövlət-vətəndaş ilişkisi və dövlətin vətəndaşı necə qoruduğunu, vətəndaşın dövlətin o şəmsiyyəsi çətri altında necə özünü hər mənada güvəndə hiss etdiyini və özünün bir kimliyin olduğunu, bax, necə açıqlaya bilirsiniz? İki, yəni demeyeceğim iki model, yəni Azərbaycanın o tayı var, bu tayı var. O tay müstəqillidir. Hətta bu dəfalarca demişik, dünyada bir istisnadır Azərbaycan türkləri. Yəni bunun bənzəri yoxdur. O da budur ki, Azərbaycan türkləri bir millət olarak baxdığımız zaman bu bir istisnadır. Kiçik qisim, yəni burada coğrafiya və nüfus olarak qəst edirəm. Yəni müstəqillidir, böyük qisim başqa dövlətin əsarətindədir. Yəni niyə əsarətində deyirəm? Heç bir haqqı yoxdur. Yəni o dövlət bir demokratik rejim olsun, deyək ki, orada bütün haqları verilir, məsəl üçün İsveç kimin, İsviçrə kimin və başqa ölkələr kimin, o da yoxdur. Yəni tamamən bir antidemokratik despot və sitəmgər bir dövlətdən söhbət gedir ki, öz vətəndaşlarını rahat qıya bilir, öldürə bilir. Yeri gəlmişkən, indi yenə deyirik, Növruz bayramı yaxınlaşır. Bizim son aylarda yüzlərcə Güney Azərbaycan Türkü, bunu açıq söyləyirəm, İran dövləti tərəfindən qətd edilibdir. Baxın, yüzlərcə deyirəm, bilirsiniz, İranda son 6 ayda etirazlar var. Minlərcə soydaş indi İranın həbsxanalarındadır. Onların başına nə oyun gəldiğini biz qayət gözəl bilirik. Mən çox üzr istəyirəm, hocalarım, Deniz hocam, Samir hocam, Məhsəl hocam, bu gün İran həbsxanasında düşmək necə işgəncələr, hətta necə təcavüzlər demək anlamına gəlir. İnsanlıq dışı bir dövlətdən söhbət gedir. O yüzden bu sualı sizə verim də ki, bir Azərbaycan vətəndaşı olaraq dövlət-vətəndaş ilişkisini və vətəndaşın dövlətə qarşı özünü necə hiss etdiyini bizə lütfən bir akademisyen kimliyinə və ya bir siyasi şəxsi kimliyinə buyurun. Öncə, Kerem hocam, çox təşəkkür edirəm. İlk program başlığında sizin səsiniz kəsilmişdi. Yəni, mən eşitməmişdim. Sual neydi? Birinci Məhsa hocam olsun, siz olun Kerim hocam, Deniz hocam, hamınızı bir salamlayıram. Güney Azərbaycan, bütün Azərbaycan hatta Türk dünyasına buradan salamlayıram. Mən elə başa salım da sizə. Biz SSR vaxtında, yəni Sovetlər vaxtında heç olmasa orada bir devlet olmasaq da bir ne deyirlər, Amerika Birleşik Ştatları için bir eyalet federal bir yapı vardı. Yani en azından bunu demek istedim. Yani SSR'in içinde Azerbaycan Sovyet Sosyalist Respublikası olarak bir yapı vardı. Düzdü onu yönetenler merkeze prezident atanlar merkezden atanırdı. Ya da onlara karşı gelmeden bir yaşayışımız vardı ki o dönemleri ben yine çok alacaydı, küçüydü. Gördüm ne kadar əziyyət çektik. Yani o əziyyət çekmenin hattı hududu yok idi. Ben hatırlayıram, mesela ben şu an vaxtı başlayanda Azerbaycan dili çok sınırlıydı. Azerbaycan dilinde eğitim almak var mıydı? Vardı ama çok sınırlıydı. Elə ki Azerbaycan dili açan başladı temiz eğitime verilmeye.
89-90-cı illər, yəni UCSSR-nin dağılma. O deyildi, Qorbaçovun Perestroka və Glasnost siyasətindən sonra biraz belə rahatlama oldu. O rahatlama ilə bir yerdə Azərbaycan dilində eğitimlər verilməyə başlandı. O zamana qədər, yəni biz ayrı bir SSR-in içində federal bir dövlət, dövlətçik olmamıza rağmen o qədər əziyyət çəkmişik. Ya da öz istədiyimiz dini yaşaya bilməmişik. Öz o düz türklüyümüzü qorumuşuq. O anlamda çox xoşbəxtdir. Amma yaşayış tarzimiz ya da işte o öz bir hak hüququmuz çox sınırlıdır. İndi biz bu federal yapı içində bu əziyyətlər çəkmişkən İranda olan heç bir hak hüquq da yoxdur orada. Yəni orada nə bir Azərbaycan dilində eğitim var, nə bir Azərbaycanın o yaşayış, nə deyirlər ona? Adət-ənələri. Adət-ənələri, kültürü dillərdir, yəni burada kültür dillər. O kültürü nə ilə bastırmağa çalışırlar? Şii adı altında bir din yapısı ilə bastırmağa çalışırlar. Orada o dövlət din bir dövlətidir. O din adı altında neçi Azərbaycan, diğer Türk dünyası, Türkleri de mesela Kaçarlar var, ondan sonra başka Türkler de var baktığımızda. Hamısı o din adı altında sıkıştırılırlar. Şimdi böyle mesela ben orada çok dostlarım var bakanda. Gelir Türkiye'de danışırıq. Deyir ki, istediğimiz şeyi yaşayabilmirik, istediğimiz hayatı kurabilmirik, öz fikrimizi deyabilmirik. Bu düzdür, çetindir. Yani bunun çetinliği özün o türklük bilinciyle bir yerde yaşamak, necə deyim, çok çetindir. Ama bunun Deniz Ozanımızın da dediği çok güzel sözü var. Uluslararası konjöktür. Yani artık zamanı gelip mi? Yani yavaş yavaş bu ki biz geçmişte bu bölgede de devletler kurmuşuz. Yani baktığımızda yavaş yavaş bunun artık İran'dan ayrılıp ayrı bir devlet olarak, bütün devlet olarak kurulabileceğini düşünürüm. Tabii ki çetinlikler var. Yani onu söyleyebilirim ben size. Ama biz bir dayanak olarak, bir bütünlük olarak bunların üstesini aşacağımızı da söyleyebilirim. Kerem Hocam. Samir Hocam'ın sözlerinin kuvvetinde yer bu icazı bir söz bilmiyorum. Ben de vaxt kaldı. Buyurun, buyurun. Son dakikalardayız. Azerbaycan büyük bir milletti ki, başka bir bakış açısından baksak. Azərbaycan böyük bir millətdir ki, Kuzeydə dövləti var və yəni bizim bir dövlətimiz var. Çünki millət mənasında, Azərbaycan torpaqlarında, ərazilərində qurulan dövlət mənasında bizim şimalda, yəni Şimali Azərbaycanda var olan dövlət də indi o coğrafi hitəsi əlbəttə ki, Azərbaycanın hər yerinə genişləyə bilər, amma bizim millətimizin dövlətidir. Yəni bizim qurduğumuz, bizim millətin bir dövlətidir. Bunun da altını çizmək istərdim ki, Sayın İlham Əliyevin də bu son çıxışı ki, Türk dünyası devletleri təşkilatı zirvəsində dünən olubdu. Artıq bu ikinci bölümdə də danışa bildik ki, bunun da işarələri artıq verilir ki, biz yəni təbii ki, daha öncə də danışılırdı, Allah rəhmətlik Elçi bəyimizə də qəni-qəni rəhmət eləsin. Bütün bu milli məfkürəni, bütün Azərbaycan məfkürəsini, həqiqətini bugünə qədər qoruyub, saxlayıb, siyasiləşdirən bütün əzizlərimiz var olsunlar, mənlərə də rəhmət olsun. Ancaq artıq 50 milyonluq bir Azərbaycandan rəsmi, yəni bir ölkənin ən üst məqamı dövlət başçısı danışır və bu da xəfifə alınacaq bir məsələ deyil. Çok teşekkür ederim Məhsa Hocam. Dediğiniz kimi bugün Azerbaycanları dünyada təmsil edecek 100% dövlətimiz vardır. Dövlətimiz, bayrağımız vardır. Fakat təəssüflər olsun ki, o dövlət, o da Azerbaycan Cumhurbaşkanı Sayın İlham Əliyevin dediği kimi bugün 50 milyonun deyil, 10 milyon artık o dövlətdən faydalanır mı deyim veya o dövlətin çətri adı altındadır. Diğer 40 milyon ki, əsasən o da
Güney Azərbaycana herhalde dolaylı yoluna vurgulayıbdır. Hələ əsarət altındadır. Samir Hocam, ben bilirəm ki, birinci programda, birinci verilişdə sizə az zaman ayırdı. O yüzden ikinci verilişdə direkt sizinle başlayacağım. Xüsusi ilə Azərbaycan Cumhurbaşqanının dünənki söhbətləri ilə bağlı, əlbəttə bu söhbətlərin bir keçmişi də var. Xatırlarsınız ki, Türk dünyasının o Özbəkistandakı toplantısında da yenə bu məsələyə Azərbaycan Cumhurbaşqanı deyilmişdir və hətta belə deyək ki, artıq bütün platformlarda Güney Azərbaycan məsələsi məncə Azərbaycanın xarici politikasında bir yer alıbdır. Çünki bir tərəfdən də belə baxdığımız zaman indi məsələyə baxaq iki dövlət açısından. İran dəfalarca açıq şəkildə sadəcə Güney Azərbaycan deyil, Quzey Azərbaycanda olmasını istəmir. Yəni adam Ermənistandan daha çox erməniçilik edir. Bu Zəngəzur koridoruyla bağlı, nə bilim, İran savaş uçaqları oraya gedir, İran ordusu oraya gedir, dəfalarca Azərbaycanı təhdid edir. Azərbaycanda, Bakıda dəfalarca, yəni Azərbaycan hər yerində, xüsusən Bakıda biz terror eyləmlərinə şahidik. Hələ bir neçə gün əvvəl İranın bir terror ekibi, qrubu orada yaxalandı. Ondan əvvəl də Azərbaycan Milli Təhlükəsizlik Nazirliyi neçə video yayınladı və İranın Azərbaycandakı dəxalətlərindən, oradakı Azərbaycan İçişləri Qarışmasından söhbət etdi. O yüzden Cənab Prezidentin ve Cənab Əliyevin söhbətləri tamamen yerlidir. Əziz dinləyicilər, birinci programın burada sonuna geldi. Çok kısa aradan sonra yine sizlerin hizmetindeyiz. Meselemiz dövlətsizlik meselesidir başlığıyla. Çok sağ olun, var olun.